ələmlər. Deməli mən sizə bu gün izah edəcəm 100 bal sınaq kitabımızdan ümmi sınağın təhili 16-nın izahların, başdıran ilə suallarımızın izahlarına. 1-ci sualımız belədir. Deməli, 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 kəsrlərin bizdən cəmini istəyir bizdən. Gəlin baxaq onca buların məxrəclərinə. 21 yazaram 3 vuraq 7-də 1 şəklində. 77-ni yazaram 7 vuraq 11-də 1 şəklində. 165-i yazaram 11 vuraq 15-də 1 şəklində. Sonra 2385-i yazaram 15 vuraq 19-da 1 şəklində. Deməli, 15-i də 19-a vırsaq öncə görə hələ dəqiq eləyərmi, yoxsa eləməzmi? Deməli, Bəli, üzərinə gələk 19 vuraq deməli 20 3də 1 şəklində. Biz bu kəsrləri hesablamağın çox rahat qaydasını bilirik. Deyildi ki, məxrəcəki vuruqlarınca ki, fərq qədər surətində ədəd olmalıdır. Yoxsa bunu özümüz vurub bölürük. Və hamısının surətində 4 olacaq təbiiki, bunu 4də 1-ə vursa 5-in. Və bu zaman görəcək ki, burada qalacaq birinci kəsir çıxılsın, axırıncı kəsir. Yəni 1/4 vurulsun, 3 vurulsun 23-də, bunu 23-ə vuracaq, bunu 3-ə. Yerdə qalacaq 20. İxtisar gəlsə 5 qalacaq. Yəni 69-da 5 olacaq sualımızın cavabı E variantı. Aha. Növbəti sual 2 nömrəli sual. Deyir, biri işi Amin 8 günə, Orxan isə 24 günə görür. İkisi birlikdə 4 gün işlədikdən sonra, yəni işin 8-də, ikisinin Amin görüb, 24-də, daha doğrusu 8-də 4-ün ikisi birlikdə 4 gün işlədiklər baxaq. 8/4-ün Amin işləyib, 20/4-də Orxan işləyib. Deyir, Amin xəstələnir və qalan işi Orxan tək görməli olur. Deyir ki, iş neçə günə görülüb qurtarar. Yəni qalan işi də Orxan x günə görəcək və iş bitəcək. Bizdən soruşur işin cəmi nə qədə görülüb bitib. Yəni x+4-ü bizdən istəyir. Orxanın gördüyü soruşmur. Bütün işin neçə günə görülüb onu bizdən soruşur. 8/4-ü çıxsaq burada qalacaq 1/2 və burada qalacaq Deməli, 6/1 üstə gələ 24də x = 1/2-dən də 1 də çıxsaq yerdə qalacaq yenə 1/2. Buna da 6/1 çıxsaq və hər tərəfin bunu 24-ə vırsaq x = 12 - 4 olacaq, o da bərabərdir 8 gün olacaq. Deməli, 8 gün, lakin üzərinə də 4 gəlsə bütün iş 12 günə görülüb bitmiş olacaq. Növbəti sual 3 nömrəli sual. XY və YX iki rəqəmli ədədlərinin fərqi natural ədədin kvadratı olarsa, yəni XY - YX ədədlərinin fərqi natural ədədin kvadratı olarsa, yəni hər hansı bir n natural ədədinin kvadratıdursa, X+Y cəminin ən böyük qiymətlə ən kiçik qiymətləncəmini tapın. Gələ baxaq. Bunların mərtəbə qiymətlərinin cəmi şəklində yazsaq, olacaq 9x - y = n-in kvadratı. Demək biz o zaman bilirik ki, x - y nəyə bərabər olar? X - y bərabər olar. Bizdən soruşulur ki, ən kiçik. Yəni burada n belə deyək, 3-ün kvadratı olsa, yəni x - y = 1 olsa, bu fərq olacaq hər hansı bir natural ədədin kvadratına bərabər olacaq. Düzdürmü? Yəni x - y bərabər olar necə? 1-dirsə Təbii ki, x = 2, y = 1 ola bilər. Bu mümkündür. Və ya xutda buradan ola bilər. 9 - 8 də ola bilər. Yəni bu cəm, bu cəm. Əslində 9 + 8 də bunun olacaq ən çox qiyməti. Deməli 1xy almışıq 3, digər xy almışıq 17 və cəmləsi də olacaq 20-yə bərabər E variantı. Növbəti sual 4 nömrəli sual. Sualımız belədir. A və B nöqtələrindən bərabər məsafədə yerləşən və y = 5 düz xətti üzərində olan nöqtənin apsisini tapın. Deməli y = 5 nöqtəsi budur. Və bundan bərabər məsafədə yerləşir. Bizə simmetrik demir abi. Məsələn biri burada olsun, biri burada olsun. Yəni bizə simmetrik demir. Əsas odur ki, bu məsafələr bir-birinə bərabərdir. Bunun zərində olan nöqtə nədir, müəllimlər? x-i var, y-i də hər zaman 5-ə bərabərdir. Deməli A 3 2 nöqtəsi ilə buna da bir C nöqtəsi götürəm. C x 5 var, bir də B nöqtəsi var -1 8. Bular arasındakı məsafə bərabərdir. Yəni AC bərabərdir BC bərabərlik ödənilir. Yəni x - 3 kvadratı + 5-dən də 2 çıxsaq 3-ün kvadratı bərabərdir. Olacaq x + 1-in kvadratı, yəni x-dan -1 çıxsaq. Bir də olacaq 8-dən də 5 çıxsaq, bu da olacaq 3-ün kvadratı. Və salam, bunlar getdi. X - 3 = x + 1, x - 3 = -x + 1 ola bilər. Birincinin hələ boş xoqluqdur, ikincidə olacaq 2x = 2 və x = 1 olacaq. Absisini tapın deyirdi bizə, cavabımız olacaq B variantı. Növbəti sual 5 nömrəli sualdır. Gələk indi müəllimlər nəyə baxaq. Əvval müəllimlər bizə deyir ki, |x - 2| + |x - 4| dir və bərabər sözünə çat amma ədəd var. Deməli, əlləm də bu ifadənin qiymətlər çoluğu nədir? Hər zaman böyük bərabər 2. Niyə görə? Bax, ədəd oxunda x - 4-dən x - 2 arasındakı məsafə nəyə bərabərdir? 2-dir. Yəni ufaq hər zaman böyük bərabər 2-dir, amma bizə bunu böyükdür ki verilib. Yəni əslində böyükdür ki bu zətn hər zaman doğrudur. Bir də kiçik bərabər 8. Əslində bizdən nə soruşur? Bunu ödəyən ədədlər 3-dən 8 daxil olan hamısı ödəyəcək. Buna görə neçə ədədimiz var deməli? 6 dənə ədədimiz var. Növbəti sual 6 nömrəli sual. Deyir ki, A çoxluğunun 3 və 4 elementləri iştirak etməyən 3 və 4 elementləri iştirak etməyən 4 elementli alt çoxluqlarının sayı. Yəni o çoxluğun içərisində 3 və 4 yoxdusa, 3-ü və 4-ü tulladıq. 4 elementli bizə altçoqluq lazım. Sonra yerdə qalanlardan seçməliyəm. Yerdən içinə element qalıb 1 2 5 6 9 10 var. Düzdürmü? Neçə element var? 6 dənə. Yəni bunlardan düzələn 4 elementli altçoqluqdan sonraca 6 elementdən 4. Daha doğrusu, kombinasiya bəli 6 elementdən 4. Deyir ki, B çoxluğunun 3 və 4 elementləri iştirak edən 3 elementli altçoğun sayına bərabər olsa B çoxluğunun neçə elementi var? Deməli, başqa bir dənə də B çoxluğu var. Düzdürmü? Başqa bir dənə də B çoxluğu var. Bu B çoxluğunun da bunun da içərisində deyir 3 və 4 elementləri iştirak edən. Yəni bu başqa bu digər bu çoxluğun içərisində də 3 də var, 4 da var. Digər başqa elementlər də var. Deyir ki, 3 və 4 dəqiq olsun. Yəni 3 və 4 dəqiq varsa bunun içərisində Yerdə qalan mənə 3 elementli çoxluq lazımdır axı. Bunun yerdə tutaq ki n dənə elementi qalıb. Bundan bir yerdəsinə bunun m+2 elementi var p çoxluğunun. Deməli bizə neçə dənə lazımdır? 3 və 4 olan 3 elementli çoxluq olsa, yəni 2 elementimiz hazır var. Bizə 3 elementli çoxluq lazım idi. 3-lə 4-ü var. Mən bir dənə 1 element seçməliyəm. Bu da nəçə olacaq? bərabər olacaq kominzon n elementdən 1. Və salam 6 faktorial bölünsün 4 faktorial vurulsun 2 faktorial bərabər olacaq 15. O da bərabərdir kominzon n elementdən 1. Zaten n olacaq. Deyir ki, B çoxluğunun neçə elementi var? n-i 15 tapmışıq, üstünə də 2 gələcək, cavabımız olacaq 17. Növbəti sual 7 nömrəli sual. Bizdən soruşur ki, 7 nömrəli sualda f(x) verilib, deyir ki, f(-11) = 4 olarsa, biz də belə yazarıq, f(4) = 11. Bunu bildik. Deyir a-nı tapın. Deməli, müəllimlər, ax - 8, daha doğrusu f(ax - 8) = x + 7 idisə, biz bilirik ki, burada 4 olsa, düzdürmü? Buna nə bərabər olacaq? 7 olacaq. Yəni bərabər olacaq 7, amma x-in hansı qiymətində? x-in qiyməti olacaq ax - 8 = 4 olsa, x = 12 / a olsa. Yəni burada 12 / a + 7 bərabər olacaq nə müəllimlər? 11-ə bərabər olacaq. Çünki f4 = 11 də axı. Və salam, çıxsaq burdan 4 qalacaq, a da bərabər olacaq 3-ə bərabər. Və salam, cavab oldu bizim. A variantı elə 3. 8 nömrəli sual deyir ki 8 nömrəli sualda ABC üçbucağ ABC-nin BC oturacağına parallel olan orta xətti deməli üçbucağ ABC-nin BC oturacağına parallel olan orta xətti DI DI-nin uzunluğu 3-x. BC tərəfinin uzunluğu isə 2 loqarifm 2 əsasdan 9 - 2^x olarsa, x-in ala biləcəyi dəyərləri tapın. Deməli, əziz övünlər, dy nə bərabərdir? dy bərabərdir bc bölünsün 2 olacaq. Yəni loqarifm 2 əsasdan 9 - 2^x bərabər olacaq 3 - x-a. Yəni 9 - 2^x bərabərdir 2^3 - x olacaq. Yəni bu da olacaq nəcə 8/2^x Əgər x düz xə biz t desək, dəyər burada olacaq 9 - t = 8 / t. Hər tərəfin t-yə vursaq və sağa da keçirsək, t² - 9t + 8 = 0. t = 1 və t = 8. Əgər t-ni 1 götürsəx xımız 0 olacaq. t-ni 8 götürsə xımız da 3 olacaq. x-in ala biləcəyi dəyərləri qiymət və ya qiymətləri tapın. Deməli müəllimlər biz x-ı 3 tapa bilmərik. Niyə? Çünki mən burada x-ın yerinə 3 qoysam zətn bura 0 olacaq. Mənasızdır. Deməli ola bilməz. Bizim qiymətimiz nə ola bilər müəllimlər? X-ımız 0-a bərabər ola bilər. X-ımız olacaq 0-a bərabər, yəni 8 olacaq A variantı. Növbəti sual 9 nömrəli sual. Gələ baxaq müəllimlər. Sinusi qismiyiniz cosinus x Deməli, deməli, deməli. Bunun törəməsini tapsam, bu nəyə bərabər olar, müəllimlər? Bunun törəməsini tapsam bərabər olacaq cos x + gəlsin sin x olacaq. Düzdür mə? Deməli mən buna bir dənə t desəm, deməli mən buna bir dənə t desəm, bu nəyə bərabər olacaq? Deməli Aha. Cosin x + sinus x zaten alınacaq. Deməli, və ya da belə yazaram. Sinus x + cosin x-a bir dəna. Yəni köksüz. Bu ifadə bir dəna t desəm nə olacaq? Bunun törəməsini tapsam, sinusun törəməsi olacaq cosin x - sinus x. T qıs bu da bərabərdir dT olacaq. İndi artıq mən burada burada sinus minus cosinus daxil. Deməli də mən burada yazsam bu artıq belədir də mənfisini çıxartmalıyıq da qarşıya. Deməli mənfi dT bölünsün kök altında T. Bu da 0-dan pi/4-ə qədərdir. Gəl indi bu qiyməti yerinə qoyaq. Yəni sərhəddə də dəyişək. Yerinə 0 qoysaq təbii ki bu olacaq 1. Yerinə pi/4 qoysaq bu da bərabər olacaq kök 2-yə bərabər. Yəni əslində bunun sərhədləri 1-dən kök 2-yə qədərdir. Yəni mənfi inteqral. Burada olar t-nin üstü -2-də 1dir. Deməli t üstü -2-də 1-in də üzərinə 1 gəlib, bir də 1/2-ə böləcək. Yəni burada alacağıq 2 kökün altında t bir də olacaq. Nə isə müəllimlər 1-dən kök atda 2-yə qədər. Qarşı tərəfdə bir mənfi var. Deməli burada belə yazacağıq biz. Mənfi 2 kökün altında kök atda 2 minus 2 vursun kök atda 1. O da bərabər olacaq, müəllimlər. 2 minus 2 dördüncü dərəcəli kök atda 2-yə bərabər olacaq. Cavabımız olacaq, yəni C variantı olacaq. 10-cu sual belədir. Bir ailədə doğulan 4 uşağın ən azı 3 oğlan olması ehtimalını tapın. Ən azı 3 oğlan nə deməkdir? Yəni ya 3 oğlan olsun ya da 4 oğlan olsun. Yəni 2 dənə oğlan, 1 dənə oğlan halı falan burada olmasın. 3 oğlan olması al nə deməli? Bu Bernoulli sınaqlarını köməklə bunu həll edəcəyik. Kombinzon 4 elementdən 3 vurulsun. Oğlan olması ehtimalı 1/2 3 də dəfə olsun və qız olma ehtimalı da 1 dəfə. Üzərinə gələcəyik çünki və ya üç oğlan və ya dörd oğlan deyirik. Və ya olduğuna görə ortada toplama. Komizon 4 elementdən 4 vurulsun. Bu da olacaq 1/2^4. Aha, gəlin hesablayaq. 6 * 16/1 üzərinə gələk, deməli 16da, deməli. Daha doğrusu 4 * 16/1 üzərinə gələk. 16da 1 Bu da olacaq cavab 16 da 5-ə bərabər D variantı olacaq cavabımız. Növbəti sual 11 nömrəli sual. Deyir ki, z + 15 - 8i <= 4 bərabərsizlə əhatə edilmiş dairədən koordinat başlanğıcına qədər məsafə ən az neçə koordinat vahidinə bərabərdir. Baxaq görək bu tənlik nədir hələ. Deməli z əgər x + yi olsa, Deməli bu olacaq x + 15 += y - 8 bir də r-si olacaq. Bunun modulunu istəyirik bizdən, düzdürmü? Bunun modulunu bizincə tapırıq. Bu modul olacaq. Təbii ki, burada dairənin tənliyi alınır. x + 15-in kvadratı += y - 8-in kvadratı <= 16 yazırıq. Yəni modulu tapanda hər tərəfin kvadratı yüksəldib yazmışıq, onu birbaşa yazdım. Zaten bunu dərslərdən də bunu görə bilərsiniz. Demər müəllimlər, bu elə bir çevrədir ki, elə bir dairədir ki, daha doğrusu. Bunun mərkəzi yerləşir. Bax, bunun mərkəzi yerləşir harda? Bunun mərkəzi yerləşir Mənfi -15 8 nöqtəsində. Mənfi -15 8 nöqtəsində və radiusu 4-ə bərabərdir. İndi tutaq ki, belə deyək. Mənfi -15 4 nöqtəsidir, bundan ə, koordinat başlanğıcına qədər ən qısa məsafəni tapın. Deməli müəllimlər, Buradan bura qədər olan məsafə nəyə bərabərdir? OM. OM məsafəsi olacaq kök altında 15-in kvadrat, 8-in kvadrat. Bu bərabər 17-dir, bunu bildik. Radius da 4-ə bərabər olduğuna görə, radius da 4-ə bərabər olduğuna görə, yerdə qalan məsafə, çevrəyə qədər, dairəyə qədər ən qısa məsafə nəyə bərabər oldu? Deməli, deməli. Orta doğrusu 17-dən 4 çıxırıq da, burada 13 qalacaq. Və salam. 17 - 4 = 13 olacaq cavabımız. Deməli. Aha. Cavab olacaq deməli B variantı. Növbəti sual 12 nömrəli sual. Və bizdən nə istəyir sual da? Deyir çoxhadlı olması üçün n-in neçə müxtəlif natural qiymət ala bilər? N neçə müxtəlif natural qiymət ala bilər? Deməli əvvəla sürətdə bir n+2 və n+ləri yaradaq. Deməli belə olacaq. 4n+50 bölünsün n+2 1 dolacaq 3n+ 69 bölə n+2. Surətdə 4n+8*42 bölə n+2 olacaq. Bunu bilirik ki biz 2+42 bölə n+2. Burada olacaq 3n+6+ 63 bölünsün m+çı olacaq. Burada r qalacaq 3+ plus, 63 bölə m+2. Deməli bizə lazımdır ki həm bu 42-nin natural bölənləri olsun, həm də 63-ün natural bölənləri olsun. Yaxşı, 42-nə 63-ün ortaq natural bölənləri deməyi nə deməkdir? Təbii ki, bunların əbəbi deməkdir. 42-nin 63-ün əbəbi nəyə bərabər, müəllimlər? 21-ə. Deməli biz elə 21-in natural bölənlərinin axtarıb tapmalıyıq. 21-in natural bölənləri nə olacaq? Yəni n+2 bərabər olar 1, 3, 7 və 21. Özüm belə tapıram ki, burada çünki əmması var. Bizə e n-in natural qiymətli olduğuna görə n+2 bərabər 1 olsa burada n bərabər mənfi olacaq. Yəni bu da natural olmayacaq. Yəni bizə cavabımız artıq nə qalacaq müəllimlər? 3 dənə qiymət qalacaq, cavab E variantı olacaq. Növbəti sual 13 nömrəli sual. Sualımız belədir x kvadrat minus 2x plus a minus 4 tənliyinin kökləri x1 və x2-dir. 2x1-in kvadrat plus x1x2 minus x2 kvadratı bərabər 14 şərtini ödəyirsədir a-nı tapın. Gəlin belə edək. Vuruqlara ayırsaq bunu belə olacaq. Deməli 2x1 minus x2 bir də x1 plus x2. Belə bir sual yazmışıq bərabər 14-dür. Viett teoreminə görə baxırıq ki, x1 + x2 nəyə bərabərdir? 2-dir. Yerinə yazsaq 2x1 - x2 = 7 olacaq və x1 + x2 də bərabər 2-dir. Burada tənliyin köklərindən bir dənəsini tapsaq, gətirib yerinə qoyub alanı tapa bilərik. Və salam elə burdan da tapaq. Tərəf-tərəfə toplasaq x2-lər getdi. Yerdə qaldı 3x1 = 9 və x1 = 3. Yətamlılığın yəni, köklərindən biri 3sə, deməli mən a-nı rahat tapa biləcəm. X bərabər tənlikdə yerinə qoysam 9 - 6^a - 4 = 0 və a-mız da bərabər olacaq 1-ə. Cavab olacaq B variantı. Növbəti sual 14 nömrəli sual. Sualımız belədir. Sinus 4 alfa + cosinus 4 alfa - 1 bölünsün sinus 6 + cosinus kvadrat alfa - 1. Deməli belə yazarıq sinus kvadratı alfa + kosinus kvadratı alfa-nın kvadratı minus 2 sinus kvadratı alfa kosinus kvadratı alfa minus 1. Mərhəcinə yazırıq. Bəs kosinus kvadratı alfa + sinus kvadratı alfa-nın kubu minus 3 vurulsun sinus kvadratı alfa kosinus kvadratı alfa bir də vurulsun sinus kvadratı alfa + kosinus kvadratı alfa bir də minus 1 olacaq. Aha Artıq burdan nə yazırıq? Deməli, burada sin²α + cos²α = 1-ə. Birlər istəf olundu. Burada da sin²α + cos²α = burada 1-dir. 1-in kubu da 1 olur, birlərlə istəf olundu. Nə qaldı burada? Surətdə qaldı -2 sin²α cos²α, məxrəcdə oldu -3 sin²α cos²α. Və bunlar da ixtisar getsə cavabımız olacaq 3/2 = C variantı. Növbəti sual 15 nömrəli. Sual və sualımız belədir. Xarizdən toxunan müxtəlif radiuslu 2 çevrənin Aİ və AC ortaq toxunanları çəkilmişdir. Toxunanlar arasın ki bucaq 60 dərəcə olarsa, dir və toxunma nöqtələrsin ki məsafə 8 olarsa, AD məsafəsini tapın. Deməli, müəllimlər, barda baxırıq ki, baxırıq ki, AE də bərabərdir AC-yə, AD də bərabərdir DE-yə də bunu bilirik. Və sonra buradan belə bir şey də edə bilərik, müəllimlər. Əgər buradan bir daha ortaq toxunan çəksək, bizdən nə istəyir? AD məsafəsin istəyir. Və xud buradan da tapa bilərik. Deməli, müəllimlər, burada ayacı olacaq bərabər tərəfli üçbucaq. Yəni ayacı olacaq x + 8. Bəs yaxşı, bizim DY-miz nəyə bərabər olacaq? DY-miz də olacaq 8-ə bərabər, çünki 4 4 4 4 4 4 alınacaq burda. Yəni burda da bu tərəfdə oldu 8. Yəni ortaq toxunan çəkdiyim oldu 8. Və bunlar da bir-biri ilə parallel olduğuna görə oxşarlıqdan zaten istifadə edə bilərəm. Yəni x + 8-in 8-ə nisbəti və həç bunu belə də yazmaram. Deyirəm ki, x + 8 bərabərdir x + 4 olar. Daha doğrusu 8 bərabərdir x + 4 olar. Çünki bu məsafə 8-dir. Burada x + 4-dür. Deməli iksimiz olacaq 4-ə bərabər və bizdən də a demək məsafəsini istəyir, o da oldu 4. Növbəti sual 16 nömrəli sual. Deməli 16 nömrəli sualımız belədir. f(x) verilib bizə, deyir f(x) = x + k bərabərliyi doğru olarsa k aşağıdakılardan hansı ola bilər? Deməli müəllimlər Əgər f(x) = f(x+k)dursa, belə çıxır ki, bu k nəyə bərabərdir, müəllimlər? Funksiyanın dövrüdür. Yəni k funksiyanın dövrüdür. Yaxşı, bizim bu funksiyamızın dövrü nə olacaq? T də bərabərdir. Cüt dərəcə olduğuna görə pi bölünsün 9 bölünsün 2 olacaq. Mənfidir modul da yazırıq. Yəni 2 pi bölünsün 9 olacaq. Və müəllimlər, həmişə şey yadda saxlamaq lazımdır. Əgər funksiyanın dövrü T dəsə n vraq t də bunun dövrü sayılır. n vraq t də bunun dövrü sayılır. Yəni bu funksiyanın dövrü 5d isə 10 da bunun dövrüdür, 15 də bunun dövrüdür, -25 də bunun dövrüdür və s. Aydındı mı? Digər ədədlərdən hansı bunun dövrü ola bilər? Hansı dövr ola bilər bunun? Yəni 2p ilə 9-un tam mislərindən hansı biri? Təbii ki, e variantı olacaq bunun tam mislərindən biri. Və salam. 17 nömrəli sual. Sualımız belədir. Əbob bizə verilib x6 >= şərtin ödənilən neçə müxtəlif iki, iki rəqəmli natural ədəd var? Deməli müəllimlər. X və 6 ədədlərinin əbobu 2 və 2-yə bərabər və 2-dən böyükdür. Düzdürmü? Deməli x 2k şəklində ədəd ola bilər. X 3n şəklində ola bilər. X 6m şəklində də ola bilər. Deməli təbiq ki müəllimlər, mən 2k-ların içərisində, yəni cüt ədədlərin içərisində bunları saymış olacam, 6-ya bölünənləri. 3-ə bölünənləri də içərsəm onu saymış olacam, düzdürmü? Yəni mən 2k-larla 3n-ləri toplayanda bunları mən 2 dəfə toplamış olacam, düzdürmü? Ona görə də bunu bir dəfə burdan çıxmalıyəm ki, yəni 6-ya -yə bölünənlərin sayını burdan çıxmalıyəm. Gəl indi baxaq bura. Deməli, cüt ədədlərin sayı nə qədər olacaq? Gəl indi buna baxaq. Deməli, gəlin belə deyək də buna. 2k nə deməkdir? 2 rəqəmli ədədlərdən danışmır. 2 rəqəmli ədəd deyəndə sonu 98 olacaq, başlayacaq 10-la. Deməli, k kiçitdir 49, böyüdür 5 olacaq. Deməli, bu aralıqda yerləşən ədədlərin sayı nəcədə olacaq? Deməli, bunların sayı olacaq 44 dənə. Yəni k üstə gələ n-xılsın m lazımdır düzəsinə qalsa. Sonra, bəs 3-ə bölənlər nələrdir? 12 ilə 99 arasında yerləşəcək təbii ki. Təbii ki buna bərabər də olacaq. Mən bunu səhv yazmışam. 98 də ola bilər axı. Deməli, əslində 44-cü 45-ə bərabər olacaq. Deməli, bunu da hər tərəfin 3-ə bölsək, 4 kiçikdir bərabərdir. Deməli, n-dən o da kiçik bərabərdir 33. Bu da 33-dən 4 çıxanda 29 çıxıb gələndə bu da olacaq 30. Bəs 6-ya bölənlər sənə taparam. Bu da başlayacaq 12-nə bitəcək hansı ilə? Bəs 96- ilə. Deməli m <= 2-dir. <= nə olacaq, müəllimlər? <= olacaq 18-dən. Daha doğrusu 18 yox, 16-dan. Və salam. Burda yerləşən m-lərin də sayı olacaq 15 dənə. Və salam burdan da tapa bilərik ki, cəmi sayımız bərabər olacaq 60-a. Növbəti sual 18 nömrəli sual. Deyir ki, hündürlüyü 6, oturacağındakı kürzübucağı 60 dərəcə olan düzgün piramidanın daxilinə çəkilmiş kürənin həcmini tapın. Hündürlüyü 6, oturacağındakı kürzübucağı 60 olan düzgün piramidanın daxilinə çəkilmiş kürənin həcmini tapın. Deməli hər hansı bir piramida olsun. Bunun əgər daxilinə kürə çəkilibsə, deyək ki, tutaq ki, bir dörd rə 4 ucaqlı piramida deyə yuğulsun. Deməli Deməli, deməli Bunun əgər daxilinə kürə çəkilibsə, deməli bu üzlərə toxunandır təbii ki. Aha, bu üzlərə toxunandır. Deyir ki, bunun hündürlüyü bərabərdir 6-ya. Bunun hündürlüyü bərabərdir 6-ya. Deyir oturacağındakı 200 dərəcə Baxın, bu zəbət bax, burası lazımdır buna. Yəni belə deyək ki, yəni mən bunu düzgün belə deyək, şəkil tam yaxşı değildi, ya, ona görə yaxşı da görsənmir bu. Deməli, əslində yəni, ə, bu yəni bu çürə üzlərin hamısına toxunur. Üzlərə yəni toxunur bu. Deməli, Buradan artıq biləcəyik ki, bu bucaq 60 dərəcədir. Bunu bildik. Yəni 60 dərəcə qarşısında kate 6dısə, oturacağın radiusu deməli r-əbərab olacaq. Nəcis müəllimlər? r-əbərab olacaq. Deməli 2 kök atda 3-ə bərabər olacaq. Deməli bu çevrənin mərkəzindən buna toxunur axı. Buna bir toxunma nöqtəsini birləşdirsə buna perpendikulyar olacaq. Burada artıq biz görürük nəyi? Deməli 30 dərəcə. Burada artıq hiptonuz oldu, nə? 2 kök atda 3. Bu olacaq kök atda 3 r edəcək 3-ə bərabər. Deməli, bu kürənin radiusunu tapdıq biz 3-ə bərabər. Daha doğrusu, daha doğrusu. Bəli, radiusunu tapdıq 3-ə bərabər. Deməli V bərabərdir 3/4. Burdan görək biz düz tapmışıq, yoxsa səhv tapmışıq. 2 kök atda 3 və salam. 3/4 PR-in kubu olacaq. Kürənin həcmi də bərabər olacaq, neçə müəllimlər? Deməli. Daha doğrusu, daha doğrusu. Aha. Aha. Burda müəllimlər, desəm biraz yanlışlığımız var. Bu səhfəmizi düzəldək. Deməli burdan vəlin gəl. Baxın, buranı çəksəm, uzatsam, burada üçbucaq alsam, üçzəq alsam. Yəni əslində bu ə, kürə buna da toxunmalıdır. Deməli bu otacaqdakı bu 60 dərəcə olduğuna görə, əslində qalsa bu dairə, bu belədir ki, bu çevrə, kürənin çevrəsi. Bu düzgün üçbucağın, düzgün üçbucağın daxilinə çəkilmiş çevrə olacaq. İndi bizə bu daxilə çəkilmiş çevrənin radiusunu tapmaq lazımdır. İndi biz bunun daxilinə çəkmir çevirən radiusu tapmaq üçün gə belə deyək. Axı bizim düzgün suçaqda belə bir qaydamız var, daha rahat bir qayda. H, -h, -h bərabərdir 3r -er qaydamız var, düzdürmü? Bunu bilirik. Və bu da bərabərdir 6 olacaqsa r = 6, 2-yə bərabər olmuş olacaq. V bərabər olacaq 3/4 pi r-in kubu. Bu da bərabər olacaq 32 pi bölünsün 3 olacaq cavab. C yox, E variantı olacaq. Növbəti sual 19 nömrəli sual. Sualımız da belədir. Şəkildə f(x) funksiyasının törəməsinin qrafiki verilmişdir. Yəni bu qrafik törəmənin qrafikidir. Qrafika əsasən aşağıdakılardan hansı doğrudur? Müəllimlər, törəmə 4-dən müsbət sonsluğa qədər, 4-dən müsbət sonsluğa qədər f'(x) böyük bərabər 0-dır. Amma sonsluqdan 4-ə qədər f(x) e, f'(x) isə kiçik bərabər 0-dır. İndi gələyək baxaq. Deyir ki, f(x) bütün ədəd oxunda azalandır. Xeyr, artdığı da aralıq var, azaldığı aralıq da var. Yəni a səhvdir. f-mənfi deyir ki, böyüdür f 0-dan. Deməli, bu azalma aralığı, düzdürmü? Yəni 0 burdadır, düzdürmü? -2 də burdadır. Biz də baxırıq ki, burada funksiyanın törəməsi mənfidir. Yəni funksiyanın törəməsi mənfi olduğuna görə azalan aralıqda F ki, f-2 f f0-dan böyükdür. Bu də düzdür. Digər x=4 nöqtəsi funksiyanın maksimum nöqtəsidir. Xeyr, əslində funksiyanın bu minimum nöqtəsidir. Çünki mənfilərin qutarıacağı da 4. Minimum nöqtəsidir. f5 böyüdür f6-dır. Bu təbii ki səhvdir çünki 4-cü dispə soncuqda artan olduğuna görə e variantı da x=2 f(x)-in minimum nöqtəsidir. Xeyr. x=2 üç funksiyanın ekstrem nöqtəsi deyil. Aydındır? Növbəti sual 20 nömrəli sual. Şəkildə verilmiş O mərkəzli çəvrə üzərində O mərkəzi çəvrə üzərində BC çəvrə üzərində A BC diaqonalı dia BC diaqonalının xəttasından diametr üzərində isə D nöqtəsi götürülmüşdür. Deməli OD bərabərdir CD olarsa şəkildə verilənlər əsasən çəvrənin radiusunu Hop. Deməli, gələk indi biz burdan nəyi tapaq. Deməli müəllimlər, bu r/2-dir, r/2-dir. Və yaxud da ki r/2-dən isə başqa bir x ilə falan yazaq ki, rahat olsun. Bura da olacaq 2x. İndi biz burdan nəyi tapa bilərik? Deməli, deməli y nə bərabər olacaq? y bərabər olacaq kökün altında 49 - 4 bərabərdir kök altında 45-ə bərabər olacaq. Əvəla biri bu. Və bir də burada belə bir şey yazarıq. Ər bunu bir da birləşdirsək, deməli AC də bura perpendikulyar olacaq. Və buradan belə çıxır ki, DE ilə CA əslinə bir-birinə paraleldir. Buradan da yaza bilərik. Buradan da yaza bilərik. Və buradan nə yazarıq? Deməli, x və 3x olmasına görə, deməli ki, bura 2dirsə bura da olacaq 3 vrac 2. Yəni 6-ya bərabər olacaq. Və salam, rahat burdan artıq tapa bilərik. Get çevrən radiusunu tapım. İndi burada nə yazarıq? Fəqrət düsturunu tətbiq eləsəm Fəqrət düsturuna heç ehtiyac varmı burada? Deməli, deməli. Burada artıq bilirik bura kök altında 45-dir. Bəli. Deməli belə yazarıq. 36, yəni 6-nın kvadratı üstə gələ kök atdı 45-in kvadratı, yəni bu da olacaq 45 bərabər olacaq 3x-in kvadratı olacaq. Yəni 9x-in kvadratı. Hər tərəfini 9-a bölsək, burada 4 qalacaq, burada 5 qalacaq. x-in kvadratı və x bərabər olacaq 3. Ximiz 3dirsə deməli radiusumuz da 6-ya bərabər olacaq. Növbəti sual, növbəti sual. 21 nömrəli sual. Bizdən soruşulur ki, x kvadrat + y kvadrat bölünsün x + y bərabərdir 10 bölünsün 3. 1 bölə x + 1 bölə y bərabər 3 böl 4. Tənliklər sistemin əsasəndir modul x - y fərqini tapın. Deməli belə yazarıq bura. x + y-nin kvadratı - 2xy bölünsün 1 də olacaq. Burada belə bir şey x+y = 10/3. Və sonra nə yazarıq? x+y bölünsün xy-də bərabərdir 3/4 olacaq. Yəni xy bölünsün x+y isə bu da bərabər olacaq 3/4. Yəni bunun tərsinəsin. Gəl indi burdan belə yazaq. x+y - 2*xy/x+y. Bu da bərabər olacaq 3/10. Deməli biz x y bölünsüz x + y-nin yerinə 4/3-ümüzü yazsaq, deməli x + y - 2 vurulsun 4/3 bərabərdir 3/10 olacaq. Və salam, buradan da yəni istədiyimiz əsədə tapa bilərik. Burda qalacaq 2/3. Yəni x + y = 3/10 - 2/3. Ortak məxrəcə gətirsək 6-da bunu 2-yə vuralıq, 20 - 3-ə də vırsaq 9 11 bölünsün 6 olacaq və üzündən indi nə istəyir. Deməli, bunun da hər tərəfin bax bir dəfə də bölsəm xy-ə ki bərabər də 4/3 olsun və mən də x-i y-i də burdan rahat tapa biləm. Deməli belə yazarıq. İxtisar getsə, burada qalacaq 3, burada qalacaq 2. Yəni 9xy = 22, xy = 22/9. Bunu bildik. Bizden ne istiyor? Modul x minus y. Yani bunun evvelsine yazabilirim. Esne kalsa. Demek Çoç kök altında x minus y'nin kvadratıdır. Yani kökün altında x plus y'nin kvadratı minus 4 x y şeklinde yazabilirim bunu. Yani kökün altında x plus y neye beraber idi? x plus y beraber idi. Demek 11 bölüsün 6 idi x plus y. Yerine yazıram. 121 bölünsün 36 bir də çıxılsın 4 vurulsun xy də olacaq. Deməli 9da 22. Aha. Deməli, deməli. Aha. Ə burda desən hesablamada səhvimiz var. Burda hesablamada səhv nə deməkdir, müəllimlər? Bunu mən dəyişib 3/4 -də yazmalı idim, amma mən bunu dəyişməyib 4/3 -də olaraq da saxlamışam. Və bu ona görə cavab düz alınmaz. Bu olacaq 3/4. Birbaşa olaraq yerinə yazsaq x + y - 2 vurulsun 3/4 = 3/10. Bu da bərabər olacaq təbii ki, üzərinə gələcək 3/8. Bu olacaq x+y olacaq bərabərdir 6. Bunu tapdıq. x+y 6dısə, xy bölünsün 6 bərabərdir 4/3, ixtisar gəlsə 2 və xy bərabər 8 olacaq. Və sala biz artıq bilirik ki, cəmi 6 halısı 8dısə, deməli x bərabərdir 2, x bərabərdir 4 ola bilər. Bizə də moduldə x-y-ni istəyirsə 4-dən 2-ni çıxsaq, təbii ki 2-yə bərabər ədəd qalacaq burada. Deməli 21 olacaq. Deməli, cavab B variantı. Növbəti sual 22. Deyir ki, burada bizə sinifdə 10 şagird var. Bu sinifdəki qızlardan düzəldilə biləcək iki nəfərlik qrupların sayı oğlanların sayından 5 nəfər çox olarsa, sinifdə neçə oğlan var? Deyir, bu sinifdə 10 şagird var. Yəni bunun x-i qızdır, 10 - x-i isə oğlandır. Deyir bu sinifdən qızlardan düzəldə biləcək iki nəfərlik qrupların sayı. Yəni kamunion x elementdən iki sayda burada qızlardan qrup düzəldilə bilər. Deyir ki, iki nəfərlik qrupların sayı oğlanların sayından 5 nəfər çox olarsa. Deməli bu qrupdakı qrupların sayı oğlanların sayından 5 çoxdur. Yəni 10 - x-dən isə üzərinə gələcək 5. Deməli x * x - 1 bölünsün 2 beraberdir. 15 minus x. Burada olacak x'in kıvatı minus x beraberdir. 30 minus 2 iki yani, x. Yani x'in kıvatı plus x minus 30 beraberdir. 0. Köklerce menfi bir hası menfi 30 ise x beraberdir. Menfi 6 ve x beraberdir. 5 olacak. Demek bizde x neye beraber oldu? 5. Diğer sınıfta ne çok olan var? Sınıfta x kız varsa yani 5 kız varsa demek 5 neferde de oğlan var. Cavabımız olacaq B variantı. 23 nömrəli sual növbəti sualımızdır. Deyirik ki, f(x) funksiyasının qrafikinə y = 10x + 1 düz xətti TMN nöqtəsinə toxunursa, a neçə ola bilər? Deməli, burada nəyə baxırıq? Deməli, belə çıxır ki, x0 = M nöqtəsində bu funksiyanın qrafikinə toxunanda Bunun bucaq əmsalı nəyə bərabər olub? 10-a. Yəni f'(m) bərabərdir necə? 10 olacaq. Gəl indi tərəəməni tapaq. f'(x) bərabərdir 5x^4 + 10x - 5. Yəni f(m), yəni 5m^2 + 10m - 5 bərabər olacaqsa 10-a, onu bərabərlik sonuna keçsəm -15 = 0 qalacaq. Hər tərəfin 5-ə bölsək m^2 + 2 m^2 4 + 2m - 3 = 0. Tənliyi üzə baxanda elə seçmə metoduna görə bilirik ki, bunun sıfırlarından biri ən azı 1-dir. Digər a nə üç ola bilər? Əgər m bu qiymətlərdən birisə, ən azından m-dəki m = 1 olduqda a-nı tapıb yoxlayaq görək, onun nəcə olacaq. Olmasa digər m-ləri də tapmağa başlaya bilərik. Yəni bu tənliyin digər köklərindən də istifadə edə bilərik. Gəl indi baxaq. n bərabərdir 1 olsa, müəllimlər yadda saxlayın, f1 ilə y1 bir-birinə bərabər olacaq. y nədir? Yəni toqlanan tənliyi. Yəni 1 + 5 - 5 üstə qələ a bərabər olacaq 10 + 1. Və a da qarabərdir 10 olacaq. Təbii ki cavab a variantı olacaq. Növbəti sual 24 nömrəli sual Və sualımız belədir. Bizdən istəyir ki şəkildə sahəsi 72 kvadrat santimetr olan üçbucaq ABC verilmişdir. D deyin üçcağın ağırlıq mərkəzi və DE paraleldir AC olarsa, de, rəngli hissənin sahəsini tapın. Burda indi nəyə baxaq? G üçcağın nədir? Ağırlıq mərkəzidir. Bunu biz bilirik. Ağırlıq mərkəzi isə və deməli bu təpədən başlayaraq 2:1 nisbətində bölünür. Bunu da bilirik. Və müəllimlər, bunu da biləcəyi ki, D tərəfin orta nöqtəsidir. Çünki median da axı CD-dir. Və belə çıxır ki, məsəl üçün DF bir dənə A-ya bərabər olsa, və yoxdur ki, A-yə də olacaq 2A. Niyə? Çünki bu da bunun orta xəttidir. Yəni DF ABE -yə üçbucağının orta xətti sayılır. Deməli belə çıxır ki, F-də BN-nin orta xətti sayılacaq axı. O zaman Deməli BG nəyə bərabər olacaqdır? BG olacaqdır 2x. Düzdürmü? BG olacaqdır əslində 2x. Deməli EF-imiz bizim artıq bizim nəyə bərabər olacaq? Bizim EF-imiz bərabər olacaq. Deməli bu təbii ki 3x-in yarısıdır da, düzdürmü? Bura qədər 1.5x olacaq. Deməli FG bərabər olacaq. FG bərabər olacaq əslində. Nəyə, müəllimlər? x/2-yə bunu bildik. Və yaxud da gəlin belə yazarıq. Deyərək ki, əgər bura 1-dirsə, bura 2 olacaq, bura da 3 olacaq. Baxırıq görürük ki, elə bu təpədən başlayaraq 2 böl 1 nisbətində bölünür. Deyirsiz bunu niyə birinci yazmadıq? Bunu göstərəndən sonra yazdıq. Onu birbaşa yaza bilməzdik, yəni. Deyirik ki, şəkildə üçcağın sayı verilib. Bu aydın məsələdir. Deməli, müəllimlər, deməli SAB-nin sahəsi nə bərabər olacaq? 36-ya. Bəs BDF-nin sahəsi nə bərabər olacaq? 36 bölək 4-ə. Yəni 9-a. Bura da S, bura da 3S-dirsə, deməli 4S bərabərdir. Deməli 4S bərabərdir. Deməli, deməli S 3S. Aha. Əslində 3s = 9'dur. Çünki bu hissə 9 da axı. Deməli S'miz də olacaq 3ə bərabər. Və salam. Bizdən də elə soruşduğu bu idi və çox rahat, çox qəşəng şəkildə də cavabımız alındı. Növbəti sual 25 nömrəli sual. Sualımız belədir. Dairəvi masa ətrafında 3 dörd qız və 3 oğlan kitab oxumaq üçün yerləşdilər. Oğlanların üçünün də yanaşı olmadığı müxtəlif halların sayını tapın. Oğlanların üçünün də yanaşı olmadığı Müxtəlif halların sayını tapın. Deyir ki, oğlanlar üçü də yanaşı olmasın. Deməli, gələ baxaq indi buna. Deməli, deyir ki, oğlanların üçünün də yanaşı olmadığı müxtəlif halların sayını tapın. Yəni iki oğlan yanaşı ola bilər. Amma üçü də yanaşı olmasın. Ona görə də biz nə deyə bilərik, müəllimlər? Bütün ehtimalların sayı, yəni bütün yerləşmələrin sayından dairəvi düzülüşdə deməli 4 qız var, 3 oğlan var. Cəmisin neçə nəfər var? 7 nəfər var. Buların 7 - 1, yəni 6 faktorial sayda düzülüşləri var. Ümumi düzülüş sayı budur. Buların sayından biz nəyi çıxmalıyıq, müəllimlər? Buların sayından bir çıxmalıyıq, oğlanların üçünün də yanaşı olduğu halların sayını. Yaxşı, oğlanlar üçü də yanaşı olanda nə olacaq? Üç oğlanı bir qəbldə eləyəcəyik. 4 nəfərlə bir yerdə bərabər olacaq 5-ə. Yəni 5 nəfərin dairəvi masa ətrafında düzülüşü 4 faktorial olacaq və oğlanların da öz aralarında düzülüşləri sayınla da yerləşmələri sayınla da vuracağıq. Nəcis olacaq? 24 * 6 = 144 olacaq. Deməli, 6 faktorial olacaq. 720 burdan da 144 çıxsaq, yerdə qalacaq 576 cavab olacaq C variantı. Növbəti sual 20 nömrə, 26 nömrəli sual. Deyir AB parçasının A ucunda müstəvi keçirilmişdir. B ucundan və C nöqtəsindən müstəvini B1 və C1 nöqtələrində kəsən paralel düz xətlər çəkilmişdir. Deməli, bu deyir ki AC parçasının A ucunda müstəvi keçirilmişdir. C də bundan kənardadır. Daha doğrusu B ucundan. Deyir ki B ucundan və C nöqtəsindən müstəvini C və C1 nöqtələrində kəsən C, C1 və B1 Paralel düz xətlər çəkilmişdir. Deyir ki, AB = 6. Cəmi 6-dır. Deyir ki, AC bölünsün CC1. AC bölünsün CC1 = 2 bölünsün 5 olarsa, yəni belə çıxır ki, 2x və 5x olarsa, deyir BV1 məsafəsini tapın. Təbii ki, bura da olacaq A. A-nın 5x-ə nisbəti bərabər olacaq 6-nın 2x nisbəti olacaq. Deməli a da burada olacaq 15-ə bərabər. Cavab olacaq 26 D variantı. Növbəti sual 27 nömrəli sual. Belə bir sual verilib bizə. B-nin artıcılığı monoton azalan olarsa. Monoton azalan nə deməkdir? Məsəl üçün hər hansı bir an hazırlandığına görə AN böy olmalıdır AN+1-dən. Yəni mən hər hansı burda A2 götürsəm, daha doğrusu A1 götürsəm əslində bu A2-dən böy olacaq. Gəl indi biz baxaq buna. A1 götürsə necə olacaq? Təbii ki B+6 bölünsün B+1. Böy olmalıdır nə deməyə müəllimlər? 2 götürsək. Yəni 2B+6 bölünsün B+2-də olacaq. Təbii ki, burada müəllimlər B-ni də müsbət qəbul etmək lazımdır. Digərsiz niyə müsbət qəbul etmək lazımdır? Əgər biz bunu mənfi qəbul etsək, bu artıq artıcılıq olmaz. Ona görə də B mütləq müsbət olmalıdır. Deməli biz bunu zətn çarpaz işə yaza bilərik. Deməli burdan bel olacaq. B-nin kvadratı üstəgəl 8B üstəgəl 12 bərabərdir. Bir də 2 vuruqlusun B+3 var axı. 2B kvadratı üstəgəl 4b var burada, olacaq yəni 8b. Bir də üstə gələk, burada olacaq bir də nə? 6. Və salam, 8b-lər islah olundu. b kvadratı bərabərdir 6. Daha doğrusu, daha doğrusu. b kvadratı kiçikdir 6 olacaq. b də kiçikdir kök altı 6 ilə mənfi kök altı 6 arasında yerləşəcək. Biz də b-ni 0-dan böyük götürəcəyimizə görə, deməli bu da 1, 2 ola bilər. B-nin ala biləcəyi də qiymətlər cəmlə tapın. B yəni 1 də ola bilər, 2 də ola bilər və bizim də cavabımız olacaq D variantı 3. Növbəti sual belədir. Verilib bizə ifadədir, ifadənin qiymətini hesablayın. Verilənin hər tərəfin kvadratı yüksəldək. Nə alarıq burada? X-in kvadratı üstə gələsin 1 bölək 4x-in kvadratı üstə gələsin 2 vursun x + 1 / x, yəni bu da olacaq 1. Bərabər olacaq kvadrat 9. Deməli, əgər 1-i də sağa keçirib çıxsaq, yerdə 8 qalacaq. Bizə 4x kvadratı + 1 / x kvadratı verdiyinə görə, bunun da hər tərəfin 4-ə vursaq, istəyimiz alınmış olaraq. 4x kvadratı + 1 / x kvadratı = 32 olacaq E variantı. Növbəti sual 29 nömrəli sual. Sualımız belədir f(x) funksiyasının də tənablasına daxılan ən kiçik tam ədəd neçədir? Deməli, əvvəla yazmalıyıq x ≠ 2. Sonra yazmalıyıq 2x - 3 > 0 olmalıdır. Yəni x > 1.5. Bu da öz yerində. Və sonra isə, deməli, ki, loqarifm 2 əsasdan 2x - 3 + 1 >= 0 olacaq. Yəni >= -1. 2x - 3 də böyüdür bərabərdir müsbət 2/1-dən. -də 2x də böyüdür bərabərdir 3 tam 2/1-dən. -də x də böyüdür bərabərdir. Bu əslində olacaq nəcis 3/7-dir. x də böyüdür bərabərdir 3-də. Daha doğrusu 6-da 7-dən böyük bərabərdir. Deyir buna daxil olan ən kiçik tam ədədi tapın. Deməli yazarıq 6.7 nə deməkdir? Təbii ki 1.5 burdadır. Daha doğrusu 6.7 -da burdadır. 1.5 burada və 2 də burada. Deməli 6.7-dən böylər, 1.5-dən böylər və 2-də daxil deyil. Deməli bizim təyin oblastımız 1.5-lə 2 arası birləşmə ik müsbət sonsuq olacaq. Bu aralıqda yerləşən ən kiçik tam ədəd isə 3-ə bərabər olacaq. Çünki burada 2 bura daxil deyil cavabımız olacaq. Deməli E variantı. 30 nömrəli sual. Sualımız da belədir. A 3 - 2 nöqtəsi ilə y = kx + 2 düz xəttinə nəzərən simmetrik olan nöqtənin həndəsi yerinin tənliyini tapın. Deməli belə yazarıq. A 3 - 2 nöqtəsi ilə kx + 2 düz xəttinə nəzərən simmetrik olan nöqtələrin həndəsə yerinə tənliyini tapın. Deməli y = kx + 2 tənliyi düz xəttdir. Bax, x bərabər daha doğrusu 0 2 nöqtəsindən keçir. Düzdürmü? Bu nöqtədən keçən sonsuz sayda düz xəttlər var. Bu nöqtədən keçən sonsuz sayda düz xətt var. İndi bilmirik burada hansıdır, nədir, necədir. Sonsuz sayda buradan keçən düz xəttlər var. K-sı çünki verilməyib. Deyir ki 3 - 2 nöqtəsindən nəzərə Yəni x-i 3, y-i -2 olan nöqtəyə nəzərən. Deyirik ki, buna nəzərən simmetrik olan nöqtələrin həndəsi yerinin tənliyini tapın. Deməli, məsələn, baxın bura. Burada belə bir nöqtə olsa, buna nəzərən simmetrik nöqtə məsalan olacaq burada. Yəni belə deyək də de. Buaq bir düz xəttin üzərində olacaqlar, təbii ki, və həmin xəttə də perpendikulyar. Və ya xod başqa birisi olsa, belə də ola bilər. Yəni həmin nöqtədən keçsin və hər halda belə deyək, burdan belə bir dairə şəklində, çevrə şəklində olacaq. Buna simmetrik olan nöqtələr. Deməli, bu tənliyəsindən olacaq, müəllimlər, çevrənin tənliyi. Və bu məsafə olacaq çevrənin radiusu. Baxın, Əslində belə deyək ki, bu dairə olacaq və dairənin radiusu Gəlin belə deyək. Bu nöqtəni gəlin tapaq. Gəlin tapaq bu nöqtənə. Və ya heç burdan da taparam. Deməli 3 - 2. Burası -2-dir. X-i də 3-ə bərabərdir. Deməli verilənlər burası da 2-dir, burası da 2-dir. Burası nə qədər oldu? Cəmləsi oldu 4. Deməli bu radius hesabına nəçə olacaq? 5-ə bərabər. Yəni 3-lə 4. Katetləri 3, 4 və hipotenuzu 5 olan düzbucaqlıq alın da. Radiusu 5 və mərkəzin koordinatı nəyə bərabər, də müəllimlər? 0, 2 nöqtəsindədir. Deməli bizim tənliyimiz x-in kvadratı üstəgələ y - 2-nin kvadratı bərabərdir 25 olan çəvrə olacaq. Cavabımız olacaq, yəni 30-da D variantı. Növbəti sual 31 nömrəli sual. Diyər bir paralelogramın təpə nöqtələrinin koordinatları verilmişdir. M+K cəmini tapın. Əgər bu nöqtələr paralelogramın təpə nöqtələrinin koordinatlarıdsa, deməli bunların qarşı təpələrin uyğun koordinatları cəmi bir-birinə bərabər olmalıdır. Yəni A nöqtəsinin x ilə paralelogram qarşı təpələri nədir? A və C. Düzdürmü? A və C-nin x-ləri cəmi, yəni K+2 B və D xislər cəminə bərabər olacaq -4-dən 5-in cəminə. Daha doğrusu -9-la 5-in cəminə. K+2 = -4 isə K olacaq -6. Sonra gələk digərini tapaq. A-nın x-i ilə, yəni -2-lə C-nin daha doğrusu y-ləri cəmi bərabər olacaq B-nə də D-nin y-ləri cəminə. M+3 və M də bərabər olacaq 7-yə. Deməli 7dirsə bu cəm də olacaq müsbət 1-ə bərabər cavab E variantdır. Növbəti sual 32 nömrəli sual. Deyir binomların açılışında bərabər hədləri varsa, əmin ola biləcəyidir ki, qiymətlər cəmini tapın. Deməli burada bərabər hədlər varsa, birinciyin açılışı nəyə bərabərdir? Belə deyək. Kombinzon 6 elementdən, belə deyək, x üstü 18 var kamizon 6 elementdən bir x üstü 5 yazsaq 15 olacaq. Kamizon 6 elementdən 2 x üstü 4 yazsaq 12 olacaq. 6 elementdən 3 x üstü 9 olacaq. 6 elementdən 4 x üstü 6 də olacaq. Bir də üstə gələk. Kamizon 6 elementdən 5 x kubu olacaq. Bir də 1 olacaq. Bizdən nə istəyir? Deməli müəllimlər bu bizim mmmiz bax burada bərabər hədlər deyir varsa yəni m nə olsa bunun ən azından bərabər həddi olar m 1 də olsa -1 də olsa yəni m 1 də ola bilər -1 də ola bilər ki çünki -1 olsa -1 üstdə 4 də 1 bir eləyəcək 1-in də üstdə 4 1 eləyəcək bunu bildik bəs digər açılış nə olar müəllimlər burada artıq bizim burada açılışlar nə olacaq burada açılışlar x üstdə 8 var x üstdə 6 var x üstdə 4 var x kvadratı var və 1 var Bizdə burada görünür ki, burada növbəti bir açılış şərti bunlar ola bilər. Düzdürmü? Yəni daha doğrusu x üstə 6 olanlar. X üstə 6 olması üçün burada nə lazımdır? Kombinzon 4 elementdən 1 vurulsun x kvadratının kubu, bir də vurulsun m olacaq. Yəni m-in də üstü 1 əslində qalsa. Və bu da bərabər olacaq kombinzon 6 elementdən 4 x üstə 6 olacaq. Bu x üstə 6 zətn getdi. Nə qalacaq burada? Horizon 4 elementdən bir, 4'dür. M də bərabər olacaq 15. M bərabərdir 15 bölünsün 4. Deməli 1, -1 və 15 bölünsün 4 cəm də olacaq 15 böl 4 A variantı. Növbəti sual 33 nömrəli sual. Tangesek sinus -1 üslü sinus 2x = 1 tənliyinin 0 2 pi parçasında neçə müxtəlif kökü var? Əvvəla nhəyə baxmalıyıq. Deməli ə tangens x - 1 bərabər 1 olsa nə yazarıq? Tangens x bərabər 2 desə x bərabər arktangens 2 + pk olacaq. Bu tənliyin 0 2p parçasında 2 dənə kökü var. Çünki belə demişsə axı ki tangens və yaxud da ki sinus olsun. Sinus kx bərabər məsəl üçün a dəsə a da 1-nə meyprasını yerləşəsi. Görsünüz bu da parça qoymamışam, aralıq qoymuşam. Bu tənliyin 0 < pi parçasında demişdi ki, 2k sayda kökü var. Həmçinin o tangensa da aiddir, kotangensa da aiddir, kosinusa da aiddir. Bunu bildik. Və sonra burda nə yazarıq, müəllimlər? Bir də yazarıq ki, sinus 2x = 0 amma tangensi x - 1-i fərqli sıfır eləmək şərtiylə. Yəni x fərqli olmalıdır pi/4 + pk-lardan. Deməli 2x bərabər olacaq Deməli, deməli. Aha. 2x bərabər olacaq PK. x bərabərdir PK bölünsün 2. Və həmçinin, və həmçinin tangesx-in öztəyin oblastında da x fərqli olmalıdır P/2 + PK-lardan. Bunu da bildik. Gələk indi bura baxaq müəllimlər. Bunun bax burda ödəməyən qiymətlər var deyə bunu yazacağam. Yəni məsəl üçün k = 1 olanda pi belə alınır deyə ödəmir. Yəni ən azından k = 0 olanda 0 alınır. Bunu ağdı ödəyir. Neçə müxtəlif kökü var? 2 dənə bur var. k = 0-dakı 1 yazdım. k = 3 yazsam nə olacaq? k = 3 yazsam da mən pi beləc olacaq. Yenə ödəməyəcək. k = 4 alsaq da 2 pi olacaq. Təbii ki Bu da ola bilər. Bir dənə və cavabımız olacaq, deməli. Deməli, deməli, deməli. 0-dakı qiyməti, 4-dəki qiyməti və burdan başqa bir qiymət nə ala bilərik? Deməli, çünki bunun k = 2-dəki qiyməti də var. Bəli, əlavə bir də var, cəmisi olacaq. 5 dama kökü olacaq. Və salam. Növbəti sual 34 nömrəli sual. Şərhdə verib bizə üçbucağın daxili bucaqları alfa, beta, gamma. Bu bucaqların qarşısındakı tərəflər uyğun olaraq a, b, c-dir. Deməli a daha doğrusu a bölünsün cos alfa b bərabərdir b bölünsün cos beta bərabərdir c bölünsün cos gamma. Müəllimlər, bu bərabərlik özdə a fərqli, b fərqli, c olarsa. Müəllimlər, bu bərabərlik o zaman doğru ola bilər ki, o zaman doğru ola bilər ki. Bu bərabərlik o zaman doğru ola bilər ki, alfa, beta və gamma iti bucaqlar olsun. Yəni məsəl üçün bunun əvəzinə məsəl üçün sinus 90 minus alfa yazsam, sinus 90 minus beta yazsam, düzdürmü? Bu da sinus 90 minus gamma da yazsam. Zaten bilirəm ki üç bucağın daxil bucaqlar buralarsa, məlumcə fərq eləmir. Yenə də baxın 90 - alfa, 90 - beta üstə gəlsin 90 - gamma. Bərabər olacaq nə əvəllər? 270 - yenə də alfa + beta + gamma yenə də olacaq. Yəni hər halda bu sinuslar trigonometriyə çevrilməsi üçün mütləq bu gərək iti bucaq olsun. Təsəvvür edin ki bu mənfi bucaq olsa, ya kör bucaq olsa Korbucaq olsa bu artıq nə olacaq, müəllimlər? Korbucaqsa bu mənfi olacaq. Axı burada mənfi qiymət ala bilmərik biz. Ona görə də cavabımız olacaq nə? C variantı iti bucaqlı üçbucaq olacaq. 35 nömrəli sual belədir. Aşağıda verilmiş funksiyalardan hansılarının təyin oblası, DF və qiymət oblası EF düzgün verilmişdir? Deməli bu funksiyanın təyin oblası nədir, müəllimlər? -1-dən müsbət sonsuzluğadır. Qiymət oblası nədir? Bəs Mən sonsuzdan 2-yə qədərdir. Bir ən azından baxırıq ki, düz verilib. Sonra 2-yə baxırıq. Bunun mənfi təyin oblastı, təyin oblastı. Mən sonsuz 0 birləşmə 1 bir müsbət sonsuzluq. Qiymətlər oblastı isə mən sonsuz 0 yenə 1 müsbət sonsuz. Xeyr, buranı almamalı idi. Yəni bu səhvdir zaten. Digərinə baxırıq. Deməli bunun təyin oblastı oldu r - x = 1. Yəni bu x = 1 xaric bütün təyin oblastı bütün ədəd oxunda təyin olunub. Və bu qiymətlər oblastı isə mənfunsusdan 3-ə qədərdir. Çünki maksimum qiyməti 3-dür və burada 2-dən başqa bütün qiymətləri də alıb. Və salam cavabımız olacaq elə D variantı 1-dən 3-ə yəni 1-nən 3 36 nömrəli sual. Bunu həll etmək üçün biz bu paralel xətləri uzadıb da yaza bilərik. Deməli biz burada bilirik bura alfa, alfa, teta, teta. Və 2 alfa, 2 teta cəmi bir də üstə gələ 80 gəlsə 180 olacaq. Deməli alfa + teta bərabər olacaq 50-yə. Bunu bilirik. Və yaxud buradan belə də yazarıq. Deməli, deməli bizdən soruşur ki, x neçə dərəcədir? x neçə dərəcədir? Deməli, burdan bu bucaqlara baxarıq müəllimlər. Baxın bura. Yəni x ilə 80-in cəmi alfa ilə teta-nın cəminə bərabərdir. Daha doğrusu, burada deməli A, mən burda səhv yazmışam. Çünki burada alfa 2 alfa + 2 teta 180 deyil. Baxın suala. Deməli alfa alfa teta teta. Bu alfa teta-nın cəmi 100 dərəcədə əslində. Və salam. Bu olacaq x + 80 = 100 dərəcə və x də bərabərdir 20 dərəcə. Olacaq cavab D variantı. Növbəti sual 37 nömrəli sual. Deyir ki, burada f(x) funksiyasının qrafiki verilmişdir. Mənfi -2.5 parçasında x-in neçə tam qiymətində funksiyanın limiti var? Neçə nöqtədə funksiyanın limiti var? Yəni neçə nöqtədə funksiyanın sol və sağ limitləri bərabərdir? Bunu tapaq. Deməli biz bunu necə tapacağıq? Və əvvəla -2.5 parçasında nələr yoxdur ona gəlin baxaq. Mənfi -2.5 parçasında baxın. -2, -1, 0, 1, 2, 3, 4 və 5. Düzdürmü? Gələk -2-dən başlayaq. -2-nin özündə bunun limiti yoxdur. Bu parçadan danışırıq. Sonra başqa burada hansırında limiti yoxdur? x = 2-də. x = 2-də də bunun limiti yoxdur. Bunu da bildik. Sonra nə qaldı burada? Deməli, ə bu parçada artıq daha hansı belə deyək. Səbəb onun 5 nöqtəsində də limiti yoxdur. Deməli, deməli, deməli. Bunun -2 nöqtəsində Sol və soldan və sağdan yaxınlaşanda sol və sağ limitləri eyni nöqtəyə yığılar. Yəni bunu artıq limit var olaraq qəbul edə bilərik. Yəni burada mənfi ki limit var çünki ə, sol və sağ limitlər bərabər. Kəsilməz olsa, yəni funksiyanın kəsilmə nöqtəsi olsa da o, təyin olunmasa da həmin nöqtədə. Amma həmin nöqtədə limiti var çünki sol və sağ limitlər eyni nöqtəyə yığılar. Və salam. Deməli burada limitin olmadığı nöqtələr, olduğu nöqtələr hansılardır? -2, mənfi -1, 0, 1 və 3-lə. 4 nöqtəsi olacaq. Deməli neçə dənə oldu burada? 6 dənə qiyməti olacaq. Növbəti sual 38 nömrəli sual. Sualımız belədir. Loqarifm 2 əsasdan, loqarifm 1/3 əsasdan 2 - x <= 0 deyir bunu. Həll edin. Əvvəla buradan baxmalıyıq ki, loqarifm 1/3 əsasdan 2, -2 - x özü 0-dan böy olmalıdır. Bu öz yerində. Yəni 2, -2 - x 0-dan kiçik olmalıdır. Amma 0-dan da böyük. Deməli -2 ki, kiçikdir -x kiçikdir o da -1. Deməli x kiçikdir ki, də kiçikdir 2 böyüdə 1 olacaq. Bu öz yerində. Sonra nə yazmalıyıq? Sonra yazacağıq ki, loqarifm 3-də bir əsasdan 2 - x kiçikdir bərabər olacaq 1-dən. Yəni 2 - x Bərabər, böyüdü bərabər 3/1-x böyüdü bərabər 1-dən də 3/1 çıxsaq nə qalacaq? Deməli, bundan da təbii ki 3 də 6-ya çıxarıq da 2 3 də 6 da xal. Olacaq -3/5 x da kiçidir bərabər 3/5 olacaq. Və salam. Deməli bizim x'imiz olacaq 1-nə 3/5 arasında 1-n 3.5 arasında, 3.5-ə də, də təbii ki, bərabər də ola bilər. Növbəti sual 38 nömrəli sual. Sualımız belədir. Bizə verilib e, Px+2 çoxhədlesi. Deyir ki, Px+1 çoxhədlinin əmsallar cəmi 7 olarsa, Px+1-in əmsallar cəmi 7. Yəni x=1-dəki qiyməti 7-dir. Yəni P2 = 7 belə çıxır. İndi bizə deyir ki, px + 2 = px - 1 + 2x - 5. Çoxaddı verilmişdir, deyir. Deyir ki, px³ + 8 çoxaddının sərbəst həddini tapın. Bunun bizdən də soruşur px³ + 8-in sərbəst həddini tapaq. Yəni sərbəst hədd nə zaman tapırıq? x = 0-da. Yəni p8 = sual bizdən bunu istəyir. Yaxşı, biz burada veriləndə bizim əlimizdə olan budur. P2 = 7. Bizə veriləndə Px + 2-dir. Px + də P8 almaq üçün bizə nə lazımdır? X-in yerinə 6 qoymalıyıq. Yəni P8 = 6 qoyduq yerinə. Burada olacaq P5 12-dən də 5 çıxanda üstəgələ 7-dir. Bəs yaxşı, burada mən P8-i bilmək üçün P5 bilməliyəm axı. Burada da artıq x-in yerinə 3 qoysam bilərəm. İndi burada olacaq P5 bərabərdir. P2 üstəgəlsin 2 vuraq 3 6-dan da 5 çıxanda 1 qalacaq. Və salam P2-ni biz bilirdik axı 7 idi. Deməli P5 olacaq 8. 8 + 7 bərabərdir 15 olacaq cavabımız. C variantı olacaq. Növbəti sual 40 nömrəli və sonuncu sualımızdır. Sual zəfi belədir. Şəkildə verilmiş Düzdürbucaqlı prizmanın B təpəsi ilə qarşı DH tilinin K nöqtəsi birləşdirilmişdir. Şəkildə verilənlərə əsasəndir BK-nın uzunluğunu tapın. Rahat tapaq, problem yaşamadan. AD də 8-dir. Deməli, BD nə bərabər olacaq? BD bərabər olacaq kökün altında 4√5-in kök kvadratı 80, üzərinə gələcək 8-in kvadratı da 64 bərabər olacaq kök altında 144, yəni 12-yə bərabər. BD oldu neçə? 12. DH-ın özü də 18-ə bərabərdir deyə, 2KH-dır deyə. Yerdə qaldı 16. Və salam, BK nəyə bərabər olacaq? Kök altında 12-nin kvadratı, 16-nın kvadratı, bu da bərabərdir 20 olacaq cavabımız C variantı. Və salam müəllimlər. Bu da bizim 16 nömrəli sınağımızın izahı idi. Sağ olun müəllimlər, diqqətiniz üçün təşəkkür edirəm.